Salam, hörmətli tamaşaçılar. Patriot TV kanalının efirində açıq söhbət verilişidir və studiyada aparıcı mən Ceyhun Əliyev. Hörmətli tamaşaçılar, istərdim bugün sizlərlə bir neçə məsələ ətrafında öz fikirlərimi bölüşəm. Belə ki, son zamanlar kanalımıza Azərbaycandan çoxlu müraciətlər qəbul olunur, şikayətlər qəbul olunur. Mən bu şikayətlərlə əlaqədar bu verilişdə istərdim bir neçə məqamlara toxunam. Nəzərinizə çatdırmaq istəyirəm ki, artıq uzun illər, 30 ilə yaxın idi ki, Azərbaycan demək olar ki, çox çətin bir durumdaydı. Çünki Azərbaycanın torpaqları işğal altındaydı. Və məhz sentyabr ayının 27-sində 2020-ci ildə başlayan ordumuzun zəfər yürüyüşü 9 noyabr 2020-ci ildə sona çatdı. Yəni bu 44 günlük müharibə ərəfəsində bütün xalq öz birliyini nümayiş etdirdi və öz rəhbərinin ətrafında birləşərək düşməni torpaqlarımızdan qovdu. Və Azərbaycan demək olar ki, öz ərazi bütövlüyünü təmin etdi. Lakin buna baxmayaraq, hələ də Azərbaycanda məmurlar tərəfindən soydaşlarımıza qarşı, Azərbaycan xalqına qarşı hörmətsizliklər var. Belə ki, mənə Gəncə şəhərindən tez-tez müraciətlər qəbul olunur. Mən bunu dəfələrlə verilişimə demişəm. Niyə məhz Gəncə şəhərindən? Çünki mən özüm Gəncə şəhərindənəm. Ona görə də oradan çoxlu müraciətlər olunur ki, icra hakimiyyəti, onun başçısı, icra hakimiyyətinin nümayəndələri, Gəncədən olan deputatlar, yəni bunların Gəncə şəhərində əhaliyə qarşı, necə deyərlər, münasibəti heç də yaxşı deyil. Gəncədə yolların bərbad olması, Gəncədə işsizliyin baş alıb getməsi, yəni bütün bu məsələlər sosial partlayışa gətirib çıxarda bilər. Yəni siz təsəvvür edin ki, son zamanlar Azərbaycandan məlumatlar alırıq ki, deməli 17-ci mərtəbədən bir qız özünü atdı. Dünənləri məlumat aldıq ki, bir oğlan 7-ci mərtəbədən özünü atır. İnsanlarda psixoloji durum artıq çox çətin bir vəziyyətdədir. Bu da nədən irəli gəlir? Bu da ondan irəli gəlir ki, işsizlikdən, insanlar iş yerlərinə təmin olunmurlar, donanışları yoxdur, pandemiya dövrüdür. Yəni, bütün bu məsələlər insanlar arasında narazılığa səbəb olur, insanlar intihara üst tuturlar. Gəlin bu məsələləri qısa da olsa araşdırağın. Bu nədən irəli gəlir? Bax, belə ümumən götürəndə dövlət tərəfindən hər il demək olar ki, şəhərlərin, rayonların abadlaşdırılması üçün büdcədən pul ayrılır. Və Gəncə şəhərinə də bu pullar ayrılıbdır. Bir neçə dəfə 10 milyon və 10 milyondan artıq manat deməli pul ayrılıbdır. Şəhərin yollarının abadlaşdırılmasına, işıq deməli dirəklərinin qoyulmasına, uşaq meydançalarının salınmasına, insanların şəraitinin yaxşılaşdırılmasına, bütün bunlar yönəldilir ora. Ancaq nəticədə biz nə görürük ki, artıq deməli işə başlayırlar, hamısını yarımçıq qoyurlar, heç bir işə deməli sona çatdırmırlar və nəticə etibarilərdə yollar bərbad vəziyyətdə qalır. Demək olar ki, dirəklər qoyulur, işıqlar çəkilmir, uşaq meydançalarından ümumiyyətlə söhbət gedə bilməz. Bu nə deməkdir? Məndə belə bir təəssürat yaranır ki, əgər bu pul ayrılırsa da, icra başçısı bunu yönətmirsə də təyinatı üzrə, deməli bu icra başçısından soruşulmalıdır. Çünki bu dövlət tərəfindən təyin olunan bir insandır. Yox, əgər bu pul deyilən miqdarda ünvana çatmırsa da, gəlin araşdıraq görək Bakıdan Gəncəyə gələnə qədər bu pul harada dayanır. Yəni belə halda ola bilər, yəni bu təbii haldır. Biz bunun dəfələrlə şahidi olmuşuq ki, İmişli rayonun icra başçısını, digər rayonun icra başçılarını, Akstafanın hal-hazırda bu dəqiqə onların istintaqı gedir. Yəni dövlət tərəfindən ayrılan pulları necə mənimsəyibdilər, necə onları cəmaatın necə deyərlər, cibinə giribdilər. Bütün bunlar onu göstərir ki, bu mexanizmə nəzarət sistemi yoxdur. Çoxları sinəsinə deyir ki, görürsünüz, icra başçısını gəldilər, Dövlət Təhlükəsizlik Komitəsindən həbs elədilər, apardılar. Mən başa düşə bilmirəm. Azərbaycanda koloniya yaradırıq biz. Yəni, buradan pulu veririk ki, orada sən yeyi illərlə. Ondan sonra, illər keçəndən sonra demək olar ki, o artıq hiss edəndə ki, harınlayır o məmur, yəni onun qarşısını almaqdan ötəri bir mexanizm yaradılıbdır. Dövlət Təhlükəsizlik Komitəsi, deməli, o gəlməlidir, necə deyərlər, onları həbs eləməlidir, aparıb dama salmalıdır. Bu çıxış yoludurmu? Bundan xalq nə qazanır? Bundan xalq heç nə qazanmır. O yedini yedi, dağıtdığını dağıtdı, xalqa çatacaq. Xalqın rifah halı üçün yönəldilən pulların hamısını darmadağını etdi. Özü də getdi bir neçə il orada oturacaqdı, oturmayacaqdı. Hələ bu da sual işarəsi altındadır. Ancaq nəticə etibarilə, necə deyərlər, burada xalq zulüm çəkir.
Mən dəfələrlə Gəncə şəhərindən olan deputatlara müraciət eləmişəm. Yeganə bunların içində Naqif Həmzəyev deputatımız. Bax, o hardasa da mənim suallarıma cavab yazır, hardasa çalışır deyilən problemlərin həllinə. Pərvin xanım var orada. Ondan sonra deməli Musa Quliyev var oradan deputat. Musa Quliyevə ümumiyyətlə Allahın salamını göndərirəm ki, yəni belə bir problemləri var sizin, necə deyərlər, Gəncə şəhərindən sizə səs verən, sizin ərazidən olan vətəndaşlardan şikayətlər var. Xahiş edirəm bunları nəzərə alasınız. Heç salamımıza salamla da cavab vermirlər. Halbuki hal-hazırda Milli Məclisdə sosial Əmək və Əhalinin Sosial Müdafiə Komitəsinin sədridir. İndi güya belə çıxır ki, bütün respublikada bu Milli Məclisdə bu komitənin sədridir və bu sosial problemlərin həllində bunun öz komitəsi ilə bir yerdə qəbul etdiyi qərarlar xalqın rifah halını yaxşılaşdırmasına yönədilməlidir. Halbuki seçicilərinin mənə olan müraciətini, çünki mən bilmirəm niyə ona birbaşa müraciət elə bilmirlər, mən də çatdırıram həmin deputata, həmin deputatdan heç bir reaksiya yoxdur. Pərvin xanım, dəfələrlə müraciət eləmişəm, bir dəfə salammalanda 10 dəfə suallarıma cavab vermir. Yəni bu nə deməkdir? Bu deməkdir ki, artıq durğunluq yaranıbdır sistemdə. Bu durğunluq aradan qaldırılmazsa, mən sizə əminliklə demək istəyirəm ki, yaxın zamanlarda Azərbaycanda baxmayaraq ki, zəfər qələbəsi qazandıq, daxili sosial partlayışa gətirib çıxardacaqdır. Artıq bu yetişməkdədir. Mən indi istərdim sizə, məsəl üçün, bizim prezidentimiz cənab İlham Əliyev bu yaxınlarda çıxışında bir məsələni qeyd edibdi. Mən dünənləri bunu sosial şəbəkədə də bölüşmüşəm. Yəni İlham Əliyev qeyd edir ki, təkcə Davos Ümumdünya İqtisadi Forumunun hesabatına baxmaq kifayətdir. Qürur hissi ilə bunu deyirik, biz də sevinirdik buna. Ki, hər kəs görsün ki, bu sahədə çox ciddi islahatlar aparılır və Azərbaycan reytinqlərə görə dünya miqyasında qabaqcıl yerlərdədir. Belə ki, avtomobil yollarının keyfiyyətinə görə 27-ci yeri bölüşürük, dəmir yollarının səmərəliyinə görə biz dünyada 11-ci yerdəyik, hava nəqliyyatının səmərəliyinə görə dünyada 12-ci yerdəyik. Bəli, bunlar var. Biz bununla fəxr edirik. Bu, bizim dövlətimizin, dövlət başçımızın yeritdiyi siyasətin nəticələridir. Bəs görən daxildə nə baş verir? İndi mən istərdim ki, bizim həqiqətləri nəzərinizə çatdırım. Maraqlıdır, işsizlərin sayına görə dünyada Azərbaycan neçənci yer tutur? Bu suala kim cavab verəcəkdir? Maraqlıdır, magistral yolları nəzərə almasaq, şəhər və kəndlərin yollarının vəziyyətinə görə neçənci yer tuturuq biz dünyada? Maraqlıdır, məmur özbaşınalığı, korrupsiya, rüşvətxorluq hallarına görə dünyada neçənci yer tuturuq biz? Xalqın malını talayıb, xaricə çıxardaraq özlərinə gözəl həyat quran nazirlərin sayına görə neçənci yer tuturuq biz? Gələcəyimiz deyirik biz körpələrə. Həmin körpələrin gələcəyi üçün, onların sağlam böyüməsi üçün hansı şərait yaradırıq? Bir daha qeyd etmək istəyirəm ki, Azərbaycanda uşaq meydançaları yox dərəcəsindədir. Uşaqlar deməli tozda, zibillikdə, özləri üçün əyləncə qururlar, orada oynayırlar, eləcə də böyüyürlər. Azərbaycan analogu olmayan bir dövlət, zəfər çalmış bir dövlət kimi necə ola bilər ki, körpələr üçün bir uşaq meydançaları yoxdur? Xüsusən də vurğulamaq istəyirəm Gəncə şəhərində. Bunu bir neçə verilişdə qeyd etmişəm, bir daha qeyd edirəm və hər zaman da qeyd edəcəm ki, körpələrimiz üçün şərait yaradılmır. Baxmayaraq ki, Heydər Əliyev fondu, baxmayaraq ki, prezidentimiz hər zaman diqqət mərkəzində bizim gənc nəsli saxlayırlar, bizim körpələri saxlayırlar. Ancaq yerlərdə bu həyata keçirilmir. Və bunu mən xüsusi vurğulamaq istəyirəm. Bu siyahını daha da artırmaq olar. Ancaq bütün bunlara baxmayaraq, mən bir daha qeyd etmək istəyirəm. Bu sadalıqlarım hamısı bax, məmurların gözünün qabağında baş verir. Deputatların gözünün qabağında baş verir. Prezidentimizin təyin etdiyi icra başçılarının gözünün qabağında baş verir. Hüquq mühafizə orqanlarının gözünün qarşısında baş verir. Və reaksiya demək olar ki, yox dərəcəsindədir. Bir dənə reaksiya var ki, yedin, taladın, vaxtın çatdı, səni gəlib həbs edib aparacaqdılar. Bu çıxış yolu deyil. Bir daha qeyd etmək istəyirəm. Və mən çox istərdim ki, bu verilişimizə baxasınız, hörmətli tamaşaçılar, kanalımıza abunə olasınız və kanalımızda əgər istəyirsinizsə də ki, son məlumatları və maraqlı verilişləri izləyəsiniz, Patriot TV kanalına abunə olasınız. Mən isə bu çıxışımı istərdim ki, yaxşı notlarla sona çatdıram. Mən inanıram ki, Azərbaycanın dövlət başçısı, bizim birinci vitse-prezidentimiz Mehriba xanım,
Bunlar hamısı istəyirlər ki, Azərbaycan firavan olsun, inkişaf etsin, daha da gözəlləşsin. Ancaq çox hörmətli dövlət başçımız və çox hörmətli Mehriban xanım, bunları həyata keçirməkdən ötürü işləyən mexanizm lazımdır. Vətənə qəlbi ilə, ürəyi ilə sadiq olan insanlar lazımdır. Yox ki, özlərini, öz ailələrini, öz qohumlarını, öz əqrabalarını fikirləşən məmurlar. Belələrindən uzaq olmaq lazımdır. Belələrini vəzifələrə təyin etmək lazım deyil. Çünki son zamanlar analizi götürəndə görürük ki, təyin olunan məmurlar yerlərə çatdıqdan bir neçə ay sonra artıq başlayırlar özləri və yaxınları üçün çalışmağa. İndi mən sizinlə xudafisləşirəm, gələn görüşlərə qədər deyirəm. Bir daha qeyd etmək istəyirəm ki, bugünkü verilişimizdə açıq söhbət verilişi idi və studiyada mən Ceyhun Əliyev idi. Sağ olun, gələn görüşlərə qədər özünüzü və yaxınlarınızı qoruyun.